Salam əziz dostlar, xoş gördük hamınızı, axşamınız xeyir olsun. İnsan tarixin axarında silsilə mühazirələrimizin 14-cüsünə çatmışıq bu axşam. Ümid edirəm, bundan əvvəlki dərsləri imkanı olan dostlar izləyiblər. Çünki bu dərslər silsilə xarakterlidir və ardıcıl olaraq dünya tarixini, fəlsəfəsini, siyasi fəlsəfəsini araşdırır, tədqiq edir. Ta müasir dövrümüzə qədər biz gedəcəyik inşallah. Allah nə qədər fürsət versə. Bu günə qədər dostlar biz Şumer sivilizasiyasından başladıq və Yunan sivilizasiyasından əvvəl olan 4 mühüm sivilizasiyanı Şumer, Hindistan, Çin və Misir sivilizasiyalarını araşdırdıq, gəldik çatdıq antik Yunan dövrünə. Antik Yunan dövründə mən izah etdim ki, burada fəlsəfə və siyasi fəlsəfə adlı bir böyük bir demək bilik meydanı yaranıb və mənim üçün çox maraqlıdır bu suallara cavab tapmaq ki, antik Yunan dövrünün filosofları hansı zəkaya, istedada malik olublar ki, onların siyasi fəlsəfədə olan fikirləri hələ bu gündə tədqiq olunur. Ona görə mən addım-addım irəliləyirəm və mühüm bəhsləri burada müzakirəyə çıxardıram, çalışıram, haşiyə çıxmayım və bizə lazım olan məsələləri sizə təqdim edim. Demək, burada bir əlavəni də edim dostlar, ola bilər bunu bilirsiniz bizim dərslərimizdən, amma yenə də öyrənmək istəyirəm. Biz bu dərslərdə həm siyasi tarixi öyrənirik, yəni dünya tarixini, yəni nə baş verib ümumi şəkildə, həm də bu tarixin üzərində olan fəlsəfəni, hər dövrün fəlsəfi fikrini, hər dövrün siyasi ictimai fikrini öyrənməyə çalışırıq. Həm fəlsəfi fikrini, həm də siyasi fəlsəfəsini öyrənməyə çalışırıq. Bax, belə bir sintez yaratmağa mən cəhd edirəm. Biz gəldik çatdıq siyasi fəlsəfəyə antik Yunan dövründə. Mən siyasət nədir sualına cavab axtarmağa çalışdım. Bir neçə dərs bu barədə danışmışıq. Bu gün nəhayət yekunlaşdırıram və mən xronoloji, tarixi xronoloji ardıcıllığıma təzədən qayıdacağam. Mən dedim ki, Andrew Haywood siyasət haqqında, onun tərifi, siyasətdə necə baxış var, neçə baxış var və necə baxılır, bu barədə çox maraqlı fikirləri var. Siyasətin tərifi haqqında danışdıq. Siyasətin 3 formada tədqiqi var, Haywood deyir. 3 formada. Birinci forma normativ. Demək, formada, normativ. Mən bunu keçən dərsdə izah etdim. Bu nə deməkdir? Haywood deyir ki, Platondan ta Marksa qədər, 19-cu əsrdə, deməli 20-ci əsrdə Marksa qədər, bu ənənə, 19-cu əsrdə, 20-ci əsrə qədər bu ənənə hakim olub siyasi mövzularda gəliblər, filosoflar dövlət və vətəndaş münasibətləri necə olmalıdır əxlaq baxımından, yaxşı pis baxımından, malı məli baxımından necə olmalıdır, buna deyirlər normativ baxış. Bunu araşdırıblar, bu cür tədqiq ediblər siyasəti. Sual, siyasət nədir? Cavab dedim. Dövlət vətəndaş münasibətləri. Vəssalam. Bu birinci forma idi, normativ forma. İkinci forma hansıdır? Bugün istəyirəm danışım. Təcrübi empirikal. Empirikal. Dostlar, bu ifadəni öyrənək. Ola bilsin, bilirsiniz. Bilirsinizsə təkrar olsun. Empirik. Empirik yəni təcrübi.
təcrübə, yəni konkret təcrübəyə gələn bir şey. Bir var məsələn, misal üçün mən deyirəm ki, durub gözünə daş atan oğlan, gözü daş saxlamaz, oğul belə baş saxlamaz, atam balası. Hanı gözü? Bu empirikal deyil. Bu konkret deyil. Bu laboratoriyada təcrübəyə gələn bir şey deyil. Nə gözünə daş atan oğlan var, nə gözü daş saxlamaq məsələsi var, nə gözünə daş atan kimsə var. Yox, bu qeyri-empirikdir, bu rasionaldır. Bax, empirikalın bu birisi tərəfi rasionaldır. Rasional. Rasional, yəni sırf ağıl müstəvisində ağıl təhlil eləyir. Və yaxud mən deyirəm ki, filankəs yaxşı adamdır. Bu yaxşı adam, yaxşılıq ifadəsini göstərmək olar. Xeyr, göstərmək olmaz. Bax, bu telefonu mən göstərirəm. Bu empirikaldır, bu təcrübidir, konkretdir. Hiss edirəm, görürəm, duyuram, əlimi vururam, toxunuram. Amma filankəs yaxşı adamdır. Yaxşılıq nə deməkdir? Bu rasionaldır artıq, empirikal deyil. İndi siyasətin birinci araşdırılması, birinci forması rasional idi daha çox. Normativ rasional uyğundur. İkinci forması təcrübidir, empirikaldır, deskriptivdir. Keçən dərsdə dedim, deskriptiv, bunu da öyrənək. Normativ, deskriptiv. Deskriptiv yəni bir şeyi şərh edirəm. Orada telefon var, orada gözəl bayrağımız var, burada nə bilim yazı taxtası var. Bu deskriptivdir. Bir də var ki, mən deyirəm ki, burada yazı taxtası var, amma burada olmasaydı daha yaxşı olardı. Bu artıq normativdir. Aydındır? Empirikal, deskriptiv ikisi də eyni məcradadır. Bu nə deməkdir? Bu haçandan başlayıb bu ənənə. İkinci ənənə, siyasətə empirikal baxış, empirikal baxış, təcrübə baxış, rasional yox, birincisindən yox. Bu deyir ki, Heywood deyir ki, bu Aristoteldən başlayıb bu ənənə. Aristoteldən başlayıb. Sonra davam eləyib Machiavelli də. 16-cı əsrdə gəlib çatacaq, oxuyacaq. Dövlət idarəçiliyi haqda real şərhlər verdi, konkret, real. Belə olmalıdır, nə bilim, yaxşı olardı ki, dövlət bir əşi. Boş ver onları, Machiavelli dedi ki, konkret belədir, dövlət budur. Sonra Montesquieu, Machiavelli-dən sonra, Montesquieu. O da dövlət, hökumət haqqında konkret təsvirlər verdi, sosioloji təhlillər verdi Montesquieu. Aristotel, Machiavelli, Montesquieu. Bunlar üçü də empirikal baxışla siyasətə baxıblar. Normativ deyil. Bunu kim deyir? Bunu Heywood deyir. İndi dostlar, bir haşiyə çıxın burada tez, bir iki dəqiqəlik. Hansısa yazılarımda yazmışam və yaxud seminarlarımda demişəm, qoy təkrar olsun. Sosioloji baxış bu ikinci baxışdır dedik, düzdürmü? Empirikal baxış, sosioloji baxış. Sosioloji baxışla fəlsəfi baxışın fərqi nədir? Cavab. Fəlsəfi baxışda həqiqətə axtarırlar. Yaxşı pisə axtarırlar. Düzgün olub olmamağı axtarırlar. Sosioloji baxışda isə belə şeylər yoxdur. Sosioloji baxış sadəcə faktı təsvir edir. Sosioloq budur. Misal çox sadə bir misal. Məsələn, sosioloq üçün maraqlıdır bir cəmiyyətdə toplum əgər Allaha inanırsa, cəmiyyətdə onun təsiri və funksiyası nədir? Yəni, cəmiyyətin, toplumun Allaha inanmasının onların ictimai həyatda nəticəsi, funksiyası nədir? Onların ictimai həyatına nə kimi təsir edir Allaha inam? Sosioloq bunu araşdırır. İndi gəlib sosioloqa sual versən ki, cənab sosioloq, sizə maraqlı deyil, ümumiyyətlə, Allah var həqiqətən yoxsa yoxdur, yox, mənə maraqlı deyil. Mənə maraqlı deyil, həqiqətən Allah var yoxsa yoxdur, həqiqətdə. Mənə maraqlıdır ki, Allaha inananlar var, bunların funksiyası nədir?
və yaxud ateistlərin funksiyasındadır və salam. Bir dənə haşiyədə bunu izah eləmək istəyirdim. Dostlar, demək, bu empirik baxış, bir dənə də ifadə işlədəcəm burada, pozitivist, bunu da öyrənək, heyfdir. Gələcəyi sonra deyəcəyik, pozitivist, empirikalla pozitivist təxminən eyni şeydir. Yəni, mən elə bir şeyə inanıram ki, o konkret təcrübi yolla laboratoriyada ispat oluna bilsin və salam. Deməli, empirikal baxışda, pozitivist baxışda əxlaq, yaxşı pis, tanrı və bu kimi metafizik, rasional məfhumlar ispat ola bilir, xeyr, ispat ola bilir. Kağız, telefon, konkret maddi məsələlər. Bəs salam, aydındır. Bu da ikinci baxış siyasətə. Gəlirik üçüncü baxışa. Üçüncü baxışda, dostlar, siyasət biraz da bu ikinci baxışdan da daha dəqiq, daha dərin, belə deyək, konkret araşdırılır. Bir elm kimi araşdırılır hətta. Necə ki, fizika elmdir, science-dir, science. Bax, bu sözü yadınızda saxlayaq, dostlar. Science. Science, yəni təcrübi konkret elmlər, empirikal elmlər, pozitivist elmlər. Aydındır? Ədəbiyyat science-dir, xeyr. Fəlsəfə science-dir, xeyr. Tarix science-dir, xeyr. Rəhmətli Lütfizadə science olmayan sahələrə deyirdi, bunlar belə məşğuliyyətdir də ümumi. Yəni, elm deyirlər, ciddi yanaşmırdı. Aydındır. Science, təcrübə elmi. Üçüncü baxışda siyasət gəlir, science kimi tədqiq olunur, elm kimi, fizika kimi hətta. Gör, hardan gəldi, normativ baxışdan, Platondan gəldi, düşdü. Üçüncü baxışda science. Science, siyasət. Siyasət science-dir. Bunu kim tədqiq etdi bu formanı? Marx bir cəhətdən. İndi siz deyə bilərsiniz ki, normativ baxışda bəli, normativ baxış Marx'da qutardı. Marx'da qutardı, Platondan tam Marx'a qədər. Marx'dan bu tərəfə artıq siyasət science kimi oldu. Tarixin maddi dərki. Tarixi gəlin araşdıraq maddi bir şey kimi. Tarixi təbəddülatı, dəyişkənliyi. Bu Marx'ın ifadəsidir. İndi burada bir əlavəm var. Dostlar, bu aydındır bura qədər. Siyasət science kimi. 1950-1960-cı illərdə 1950-1960-cı illərdə ABŞ-da bir cərəyan yarandı siyasi elmlərdə. Bu cərəyana deyirdilər behavioralizm. Behavioralizm. Behavior, yəni rəftar. Davranış, bizdə tərcümə edirlər. Behavioralizm. Economic behaviorism. Davranış, behavioral economics. Davranış iqtisadiyyatı. Davranış, davranışa əsaslanan cərəyan. Bu nədir? Bu həmən bu siyasətin science kimi olmağının bir forması idi, behaviorism. Bu nə deməkdir? Əzizim, siyasətdə buraxıb bu məsələləri. Dövlət necə olmalıdır, vətəndaş necə olmalıdır, malı, məli, qutar deyə bu məsələ. Bir dövlət var konkret, bir vətəndaş var. Dövlətin bir funksiyası var, vətəndaşın da bir funksiyası var. Proseslər gedir, dövlət gəlir,
bir iş görür, partiye yaradır, partiye gelir, bir nəfəri namizədliyin irəli sürür. Bu proseslər gedir. Gəlin biz bunu araşdıraq. Dövlətin və vətəndaşların konkret rəftarını araşdıraq. Aydındır? Yoxsa ki, sən durursan burada fəlsəfə açırsan, o mənim nəyimə lazımdır ki? Konkret behavior, siyasətçilərin, siyasət adamlarının konkret davranışlarını araşdır. Və salam. İndi diqqət edin. Seçkilərdə səs verənlərin rəftarını, qanun yazanların rəftarını, siyasətçilərin rəftarını, siyasi arenada lobby fəaliyyəti ilə məşğul olanların rəftarını dəqiq araşdır və bunun əslində əsasında fərziyə qurur və qərar verir. Və salam. Aydındır. Psixologiyada da əsas məsələ budur, xüsusilə müasir psixologiyada. Müasir psixologiya İbn Sina'nın psixologiyasından fərqlidir. Müasir psixologiyada əsas rəftarlardır. Bir adam oxşar hərəkətlərdə, rəftarlarda hansı hərəkətləri edir, hansı reaksiyaları verir. Görürə onu araşdırıram tək-tək, sonra bir fərziyə qururam, sonra qərar verirəm. Vəssalam. Fəlsəfə qurmuram, fərzi. Əvvəldən ön fərziyə ilə gəlmirəm qabağa. Aydındır. İndi dostlar, diqqət edin. Bu üç baxış siyasətə bu izah olundu. Tamam. İndi nə baş verdi? Demək, Platondan başladı ta gəldi 19-cu əsrə qədər normativ baxışıydı. Normativ baxışda siyasətdə, yəni dövlət və vətəndaşlar arasındakı münasibətlərdə əxlaq axtarırdılar. Əxlaqi normalar axtarırdılar. Ədalət axtarırdılar. Ədalət, yaxşı olmaq, nə bilim, hansı dövlət yaxşıdır, hansı vətəndaş yaxşıdır, yaxşı, pis, bu məfhumları 19-cu əsrdən, daha doğrusu 17-ci, 18-ci əsrdən bu tərəfə yavaş-yavaş bu məfhumları qoydular kənara, əzizim. Bunlar köhnəldi. Ta gəldilər, hətta 1950-60-cı illərdə Amerikada behavioralizm cərəyanı başladı, dediyim kimi. Və 20-ci əsrin 70-ci illərində bir nəfər peyda oldu, John Rawls adında. Bu cənab John Rawls gəldi, dedi ki, əzizim, bir dayanın, bir görək. Siz siyasəti əməlli başda əxlaqdan təcrid elədiniz, əməlli başda əxlaqdan xali elədiniz. Biraz ədalət, biraz əxlaq, biraz bu məfhumlara ehtiyac var. Və yenidən 20-ci əsrin 70-ci illərindən sonra John Rawls, Amerikalı filosof John Rawls tərəfindən yenidən normativ baxışa qayıdış başladı. Aydındır, normativ baxışa. Yəni, tam deyil, ha, tam deyil. Bir az dirçəliş başladı. Təbii ki, 20-ci əsrdə başqa bir cərəyan var Amerikada. Bu, deməli, indi bunun əsas tərəfdarlarından biri Michael Sandel-dir. Bunlar tamam qayıdırlar Platona, Aristotelə siyasətdə. Bunlar deyirlər ki, ümumiyyətlə, siyasətdə əsas məsələ normativ baxışdır, ədalət məsələsidir. Sən bazar iqtisadiyyatını gətirirsən, liberal iqtisadiyyatı gətirirsən siyasətdə. Tam deməli, libertarianizm, tam azad fikir. Burada rəqabət olur, fərasətlilər, savadlılar, imkanlılar bir-birinə rəqabət edirlər, varlanırlar və zəiflər qalırlar ayaq altında və beləcə ədalətsizlik başalıb gedir. Ədalət? Ədalət nədir? Behavioralizmdə, sciencedə ədalət nədir? Onun neçiyədə o? Mağazada satılır, aydındır, mənasız da, burada ədalət mənasızdır. Amma burada deyirlər, yox, ədalət, insanlıq lazımdır, vacibdir, biz bu məsələlərdən uzaq düşə bilmərik. Aydındır, bu üç cərəyə, üç baxış siyasətə mən bitirdim burada, davam edirəm bəhsimizi. Qayıdırıq təzədən antik Yunan dövrünə və nə baş verib. Bayaq dostlar, bir məsələ dedim sizə burada. Çox vacib idi. Bunları pozuram. Bu nədir? Bu mənim yaralı yerimdir. İstəyirəm bütün dostlar, mənim əziz tələbə dostlarım,
Dəyərli dostlar, dəyərli həmkarlarım, bu məsələyə xüsusi diqqət yetirsinlər. Hər bir sahədə, xüsusilə humanitar sahələrdə söhbət gedir. İndi bizim bəhsimiz humanitar sahələrdir. Tarix çox vacibdir. Çox yox, ən vacibdir. Ən vacib, fundamental sahə tarixdir. Çünki bütün proseslər tarixin üzərində qurulursan, siyasi tarixi bilməsən, o proseslərdən xəbərin yoxdur. Məsələn, deyirsən ki, 18-ci əsrdə nə bilim, filan filosof, filan ədəbiyyatçı filan sözü dedi. Özürüm, sən ümumiyyətiz bilmirsən ki, 18-ci əsrdə nə baş verib? 18-ci əsrdə dünya nə haldaydı, nə vəziyyətdəydi? Və yaxud həmin filosofun, ədəbiyyatçının yaşadığı cəmiyyət, ölkə nə vəziyyətdəydi? Sən tarixi bilməsən, tarixin üzərində olan prosesləri dəqiq təhlil edə bilməzsən. Ona görə tarix çox vacibdir və bu dərslərimizdə mən bu deməli xüsusilə diqqət ayırıram. İndi gəlirik metodoloji olaraq dostlar. Mən belə qururam bəhsi. Antik Yunan dövrü 9-cu əsrdən bunu da pozuram Heywood-dan. Hələlik işimiz bitir, hələlik ola bilər sonralarına baxsa qayıdaq, bilmirəm. Demək, antik Yunan 9 eramızdan əvvəl təbii ki, 5-ci əsrlər. Mən belə baxmaq istəyirəm məsələyə, geniş, rahat, kənardan. Bu baxış gözəldir, tarixsəl baxış gözəldir, historikal. Burada daha yaxşı analiz edə bilirsən məsələləri. Antik Yunan eramızdan əvvəl 9-cu, 5-ci əsrlərdə burada nə baş verib görək ümumiyyətlə, mühüm hadisələr. Təbii ki, tarixçi kimi mən araşdırmıram, tarixin filan yerində filan müharibə oldu, niyə oldu, o filan, yox. Mənim məqsədim fəlsəfə və siyasi fəlsəfədir, ictimai-siyasi baxışdır. Əsas bunu dartıb çıxartmaq istəyirəm bu tarixi proseslərin içindən. Bir, öncə dediyimiz kimi, eramızdan əvvəl 9-cu əsrdə Homerin yazıları, İlyada və Odissey poemaları, bu barədə danışmışıq. Troya müharibələri haqqında verdiyi təsvir antik Yunan fəlsəfə və şeirinin əsasını qoydu. Birinci deməli Homer. Eramızdan əvvəl 9-cu əsr. Həm antik Yunan fəlsəfəsinin əsasını qoyur, həm şeirinin əsasını qoyur. Troya müharibələri haqqında təsvirlər yaradır. Troya müharibələri eramızdan əvvəl 12-ci əsrdə baş verib ehtimal edilir və həmin müharibələr 300 il sonra, yəni 9-cu əsrdə Homer tərəfindən iki mühüm poemada, İlyada və Odisseya poemalarında təsvir olunub. Həmin poemalarda biz antik Yunan mədəniyyəti, fəlsəfi baxışı, siyasi fəlsəfi baxışı haqqında çox dəqiq informasiyaları alırıq. Demək olar ki, bizim əsas informasiya mənbəyimiz bu haqda ilkin olaraq Homerin əsərləridir. Bu bir. İkinci, ticarət genişlənir. Yunanlar tədricən qəbilə yaşayışı sistemindən uzaqlaşır, tabular sınır. İki, tabular, tabu. Tabu. Tabu bizdə də işlənir. Yəni, konkret müəyyənləşdirilmiş deməli, qaydalar. Bunu deyirlər tabu. Tabuları sındırıram, yəni həmin qaydaları sındırıram. Modern sosioloqların müqəddəs cəmiyyət adlandırdığı sistem dəyərini itirir, müasir dildə desək, sekulyarizm meyilləri artır. Bu ifadələr Malford Sibley'in ifadələridir. İzah edeyim, haqqı tapdalanmasın. Deməli, bu terminləri öyrənmək çox gözəldir. Modern sosioloqların
bir ifadəsi var, müqəddəs cəmiyyət. Bunu harda işlədirlər modern sosioloqlar? Bir yerdə əgər ənənəvi qanunlar hakimdirsə, ənənəvi qanunlar, dədə-baba qanunları bir cəmiyyətdə və cəmiyyət həmin o dədə-baba qanunların doğrudur, yalandır, o başqa şey. Qorumağa çalışırlarsa, onları müqəddəs bilirlərsə, sosioloqlar, modern sosioloqlar Sibley deyir ki, ora deyirlər müqəddəs cəmiyyət. Yəni cəmiyyət müqəddəs bildiyi qanunları qoruyub saxlamağa cəhd edir. İndi bu müqəddəs cəmiyyətdə olan tabular, yəni konkret qaydalar, sınır tədricən, demək, 8-ci əsrdən başlayaraq, antik Yunanda və cəmiyyət modernləşir, müasirləşir. Biz bunu harda müşahidə edirik? Kimin yazılarında 8-ci əsrdə Hesiod adlı bir şair bu prosesi təsvir edir və qədim dövrü təqdir edir. Deyir ki, cəmiyyət yaman dəyişib. Belə bizim loru dildə desək, yaman xarab olub. 8-ci əsrdə Hesiod. Antik Yunan şairi. Deməli, Homer'dan sonra ikinci şair Hesiod. Bu təsvir eləyir. Burada bir haşiyə çıxım. Fikir verirsiniz, sanki bütün cəmiyyətlərdə belə bir proses var. Dəyişkənlik olanda mütləq həmin cəmiyyətdən şairlər, yazıçılar baş qaldırırlar və deyirlər ki, qoymuyum bizim qanunları dəyişdirirlər. Sanki bu proses ta antik Yunan dövründən var imiş. Orada da Hesiod. 8-ci əsrdə qanunlar dəyişir, yavaş-yavaş cəmiyyət deməli dəyişkənliyə məruz qalır, təbədülatlar başlayır və bu da əsas da Hesiodun sözü nədir? Sözü budur ki, güc dominant olub indi cəmiyyətdə. Güc dominant olub. Kim güclüdürsə, o haqlıdır. Fikir verir. Bu dava eramızdan əvvəl 8-ci əsrdən başlayıb. İndiyə qədər də davam edir. Sual. Heç dəyişməyib dava, cavab. Niyə dəyişsin? Bəs nə var? Elə budur da. Bundan başqa nə var ki? Bəşər cəmiyyəti üçün. Yəni, bəşər eramızdan əvvəl 8-ci əsrdən bu günə qədər psixoloji baxımından dəyişməyib. Onun sevgisi, onun nifrəti, onun məsələlərə baxışı, onun güc dominant olub bunu tənqid etməsi. İndi də o cürdür. Heç fərqi yoxdur. Demək, bu ikinci Hesiod. Üçüncü, 6-cı əsrdə Yunanlıların Delfi məbədinə və orada tapındıqları Apollon tanrısına alternativ din gəlir. Orfizm dini. 3. Eramızdan əvvəl 6-cı əsrdə Orfizm dini meydana çıxır. Bu Yunanlara kənardan gəlmə dindi. Orfizm dini. Yunanların bir Delfi məbədi vardı. O Delfi məbədində olan Apollon tanrısına ibadət edirdilər, ondan məsləhət alırdılar, məşvərət alırdılar. İndi bir təzə bir din çıxdı meydana, Orfizm dini. Mən burada o detallar var, detallara girmirəm. Deməli, necə oldu, nə təhər oldu? Deməli, Zevsin titanlara hücumu, titanları məhv etməsi ildırım vasitəsi ilə o əfsanələrə girmirəm. O mifologiyaya girmək istəmirəm. Deməli, insanın vücudunda iki ünsür mövcud oldu. İcaz verin, oxuyum da, çünki o cism və ruh məsələsinə bu aiddir. Çünki Orfizm dininin əsas mesajı buydu. Eramızdan əvvəl 6-cı əsrdə meydana gələn Orfizm dininin əsas məğzi buydu, mesajı buydu. İnsan iki ünsürdən ibarətdir.
ruhdan və bədəndən. İnsan öləndən sonra onun bədəni sıradan çıxır, amma ruhu yaşayır. İcazə verin, oxuyum, maraqlıdır, biraz da qarışıqdır. Deməli, orfizmə görə titanlar, bu titanlar özləri də tanrıydı. Dionisi yedilər. Dionis mifologiyaya görə erkək inək idi. Deməli, titanlar da tanrılardı. Hücum elədilər, bu erkək inək olan Dionisi yedilər. Erkək dana da, daha doğrusu, yedilər. Onun yalnız ürəyi qaldı Dionisin. Afina, bu da Olimp dağlarında yaşayan tanrılardan biriydi. Dionisin qəlbini atası Zevs apardı. Dionisin atası Zevsdi. Afina götürdü Dionisin qəlbini, bir dənə o qalmışdı. Apardı Zevsi atasına. Zevs titanları ildırımla yandırıb məhv elədi. Zevs əsəbləşdi, gördü ki, bunun övladını titanlar yiyiblər, hücum çəkdi, ildırımlar vasitəsilə yandırdı, deməli, titanları məhv elədi. Dionisin ürəyindən yeni Dionis yaratdı. Dionis yenidən yarandı Zevsin vasitəsilə. Titanların külündən insanlar yarandı. Titanlar da ildırımlar vasitəsilə yandırıldı və onlardan yeni insanlar törədi. Titanlar Dionisi yanmışdı deyə və titanların külündən insanlar yarandı deyə insanın vücudunda iki ünsür mövcud oldu. Deməli, titanik ünsür bədəndi cisim. Demək, insanın vücudunda həm titanlar var, həm də Dionis var. Niyə? Çünki titanlar kül oldu, yandılar, kül oldu, aradan getdi və yenidən onlardan insan yarandı. İnsanın vücudunda həm titanların külü var, həm də Dionisin vücudu var. Dionis qəlb idi, ürək idi, gəldi, deməli, həmən küldən yaranan insanların vücuduna daxil oldu, insan yarandı, təkmilləşdi. Deməli, insanın vücudunda iki dənə ünsür var. Bir Dionis, yəni qəlb, yəni ruh ünsürü, bir də titanik ünsür, yəni bədən. Titanik ünsür bədən şəri, pisliyi ifadə edir. Bu çox maraqlıdır, çox maraqlıdır. Yəni, insanın bədəni varsa, cismi varsa, o, onu mütləq şərə, pisliyə, şəhvətə, yanlış yollara çəkəcək. Amma ruhda belə bir xüsusiyyət yoxdur. Amma nə edək ki, orfizm dininə görə insanda bu iki cəhət var və bu möhtəşəmdir. Baxın, bir haşiyə çıxın tez, bir dəqiqə burada çox maraqlıdır. Bəqərə surəsinin 30-cu ayəsində Tanrının mələklərlə, Allahın mələklərlə diyaloqu var. O iz qala rabbuka lil mələikəti inni cailun fil ardı xəlifə. Rəbbin mələklərə dedi ki, mən yer üzündə xəlifə yaratmaq istəyirəm, canişin, yəni insan yaratmaq istəyirəm, mələklərə dedi. Mələklər qayıtlar, Allaha sual verilir ki, qalu, dedilər, ətəcəlu fiha mən yufsidu fiha ilahi. Yaradırsan ki, yer üzündə fəsad törətsinlər. İndi burada sual verirlər. Əgər ilk insan yaranırsa, mələklər hardan bilirdilər? Onlar yer üzündə fəsad törədəcəklər mütləq. Buna cavablar verirlər. Bir cavab budur ki, ilk insan yaranmırdı. Mövcud bizim nəslin ilk insanı yaranırdı Adəm. Adəmdən əvvəl başqa insanlar yaranıblar, nəsillər yaranıb, onların nəsli tükənib. Çünki yer üzündə təxminən 3 milyon ilə qədər təxmin edilir insanlar olmasa. Adəm Peyğəmbərin tarixi isə 10 min ildə o tərəfə keçmir. Elə düzgün cavab da budur. Amma bir cavab da budur ki, əgər bu insandısa və bu cisimdirsə və yer üzünə gəlirsə, ərz yer, o mütləq fəsad törədəcək. Mümkün deyil ki, çünki onda cismani, titanik ünsür var. Biz insan ola bilməz ki, həm cismi olsun, yer üzündə yaşasın, həm də pisliyi eləməsin, mümkün deyil. O vaxt pisliyi eləməyə bilər ki, o mələk kimi
Sırf mənəvi varlıq olsun, ruhani ruh varlıq olsun. Təəssüflər olsun ki, vaxtımız bitdi və bizim demək söhbətimiz isə heç yarıya qədər də çatmadı. Yəni nəzərə tutmuşdum bugünkü dərsimiz üçün yarıya qədər də çatmadı, amma inşallah növbəti həftə 3-cü gün bəhsimizi davam etdirəcəyik. İndi isə gözəl bir şeir töhfəsi sizə təqdim etmək istəyirəm. Bu dünyanın üzünə örtüldüm qapı kimi, gecəsinə, gündüzünə, yaxşısına, pisinə örtüldüm qapı kimi. Anam daha məndən nigaran olma, əlim cibimdədir, ağlım başımda. Dörd yandan dərd gəlsə ölərəm, amma heç kəs xəbər tutmaz gözüm yaşından. Kiridim, anam, kiridim, kiridim, tamam kiridim, bu qıfılım, bu kilidim, örtüldüm qapı kimi. Yoldan ötən bu qapıda ləngimə, qurdalanıb eşələnmə cibində, bu qapıya düşən açar tapılmaz, balıq qarnındadır, dərya dibində, balıqlara yem olası halım yox. Dəryalara baş vurası halım yox, bir qapıyam, damım yox, divarım yox. Yoldan ötən bu qapıda ləngimə, qapılar vardı ki yerə diz qoyub, qıfılına, kilidinə üz qoyub, öpmək istəyirdim, öpə bilmədim. Yəni sevirdim o qapıları. Qapılar vardı ki qıcıb dişimi, yumruğumu, təpiyimi, başımı çırpmaq istəyirdim, çırpa bilmədim, kilidim, anam, kilidim. Kiridim, tamam kiridim, bu qıfılım, bu kiridim, örtüldüm qap kimi. Təşəkkür edirəm dostlar diqqətinizə görə.